Вот я могу привести пример Гейдар Алиева, его аттестат. Mən Heydər Əliyevi, onun orta təhsil haqqında şəhadətnaməsini nümunə göstərə bilərəm. O, Azərbaycanlı məktəblər üçün örnəkdir. Orada bir dənə də olsun 4 yoxdur, bütün qiymətlər 5-dir. Mən bilmirəm Qırğızıstanda hansı bal sistemi mövcuddur. Azərbaycanda o dəyişdirilib. Lakin Sovet dövründə 5 ən yüksək qiymət idi. Bax, o ən kiçik yaşlarından, həm məktəbdə, daha sonra institutda əla oxuyub. O yerinə yetirməli olduğu hər bir işə belə tam məsuliyyətlə yanaşıb. Onu da deməliyəm ki, Azərbaycanlıların müasir nəslinin tərbiyəsində Heydər Əliyevin rolu öz mənbəyini hələ Sovet vaxtlarından götürür. O vaxt Azərbaycan keçmiş SSRİ-də yeganə respublika idi ki, Heydər Əliyevin təkidi ilə minə yaxın Azərbaycanlı gənc oğlan və qızı SSRİ-nin ali məktəblərinə göndərmək hüququna malik idi. Bu gənclər belə adlandırılan müsabiqədən kənar qəbuldan keçirdilər. Yəni onlar Bakıda imtahan verir, SSRİ-nin aparıcı ali məktəblərinə yollanırdılar. Bununla da kadr potensialı yaranırdı ki, bugün Azərbaycanda ona tələbat olduqca çoxdur. Sizin diqqətinizə onu da çatdırmaq istəyirəm ki, Heydər Əliyev tərəfindən əsası qoyulan hərbi quruculuq işi də bugün bizə öz ərazilərimizi uğurla müdafiə etmə imkanı verir. Məhz onun qərarı ilə 1970-ci illərdə Bakıda General Cəmşid Naxçıvanski adına uşaqları hərbi xidmətə hazırlayan məktəb yaradıldı. Bu, Heydər Əliyevin uzaq görənliyi, gələcəyə istiqamətlənən fəaliyyəti idi. Sanki o qabaqçadan görürdü ki, Azərbaycan gözəl bir gündə müstəqil dövlətə çevriləcək. Bizə ordu lazım olacaq, bizə mütəxəssislər lazım olacaq. Belə də oldu və biz hər bir situasiyaya hazır olmalıyıq. И мы должны быть готовы к любой ситуации.